Ağsu ah, rayonu Maşadqanlı kənd sakini Elməddin Nəzərli problemə müraciət edənlər arasındadır. O, evinin 2019-cu ilin fevral ayında baş vermiş zəlzələ nəticəsində ziyan çəkdiyini iddia edir. 2019-cu ildə baş vermiş yeraltı təkanlar bəhcəsində evimiz tamamilə yararsız hala düşmüşdü və gördüyünüz kimi evimizə tam demək olmaz çə, yararsız haldadır. Budur. Evlərdə yaranmış evin hər bir tərəfində yaranmış çatları çəkib sizə göstərirəm. 2 ildir ki, bax bu vəziyyətdə yaşayırıq. Evlə tamamilə demək olar ki, yararsız vəziyyətdədir. Mən indi sizə o biri otağı göstərirəm. Bu da yatdığım mənim yatam otağımdır və bu vəziyyətdədir. Bu da bax evin pəncərəsi tamamilə yoxdur. Nə pəncərəsi, şüşəsi var. Pəncərə demək olar ki, yox vəziyyətdədir demələr ki, pəncərə yox vəziyyətdədir. Gördüyünüz və bu çatlardan evdə zəhər verici həşəratlar gəzir. Baxın, 2019-cu ildən bugünkü günə qədər heç bir evə baxış keçirilməmişdi, heç bir rəy verilməmişdi. Əmlətin nəzərləninin məsələsinin nə yerdə olduğunu öyrənmək üçün aratlı cürüglü icra nümayəndəliyi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, sakinin evindəki çatların səbəbi heç də 2 il öncə baş vermiş zəlzələ deyil. Çünki zəlzələdən sonra ərazidəki bir çox tikililər kimi həmin evdə də komissiya olub baxış keçirilib. O vaxt heç bir qəzalı vəziyyət qeydə alınmayıb. Sonradan yaranmış çatların səbəbi isə müxtəlif ola bilər. Eyni zamanda Aratlı Curoğlu bələdiyyəsi ilə də əlaqə saxladıq. Bələdiyyə sədri də evdə hazırda çatların olduğunu, lakin bunun nə vaxt yarandığını bilmədiyini qeyd etdi.